videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Səfərovla bağlı növbəti qalmaqal baş verib. Belə ki, o, Xocalı soyqırımının 31-ci il dönümü ilə bağlı ana fəryadı abidəsini ziyarət edərkən jurnalistlər sual vermək üçün ona yaxınlaşıb. Jurnalistlərdən biri ilə Səfərov arasında gərgin diyalog yaşanıb. Jurnalist Səfərova Şuşaya səfər edib etməməsi ilə bağlı sual verib. Səfərov sualdan yayınıb. Jurnalist növbəti dəfə sual verdikdə o əsəbləşib. Media nümayəndəsinin sizdən hesab sorur replikası isə gərginliyin kulminasiyası olub. Bu söz Bayram Səfərovu özündən çıxarıb. Publika az xəbər verir ki, video yayıldıqdan sonra bu dialoga münasibət bir mənalı olmayıb. Sosial şəbəkədə Səfərova sual verən, ondan hesab soran jurnalist tənqid edilib. Onun üslubunun yanlış olduğu bildirilib. Maraqlıdır ki, həmin jurnalist əsasən öz həmkarları tərəfindən qınanılıb. Məmura bu tonda belə üslubda sual verməyin professionallıqdan və peşə etikasından kənar olduğu vurgulanıb. Şuşaya gedə bilirsiniz özünüz? Sağ dəxli varım. Mənə dəxli vardır, mən soruşuram, mən jurnalistəm. Siz Şuşaya gedə bilirsiniz? İstədiyim vaxt, bəli. Nə vaxt getmişsiniz sonuncu dəfə? Sağ dəxli yoxdur. Yəni necə yəni dəxli yoxdur? Sizdən hesab sora bilməz jurnalist? Yox, burada... Niyə sora bilməz? Qardaş, nə istəyir, mən getdim, getdim. Şuşaya gedə bilmişsiniz siz? Bəli. Nə vaxt getmişsiniz axı? Sağ dəxli yoxdur. Necə yəni dəxli yoxdur? Mən sizdən hesab sorulam. Sən kimdən mənə hesab sorulam? Mən də istədiyim, mən də cavab verib verməmək. Mən sizdən soruşam, Şuşaya gedə bilirsiniz? İstəyəndə bəli. Axırıncı dəfə nə vaxt getmişsiniz? Üç ay bundan qabaq. Necə? Üç ay bundan qabaq. Tarixi deyə bilərsiniz, nə vaxt getdiniz? Bəli. Nə vaxt getdiniz? Yanvar ayında. Üç ay bundan qabaq yanvar ayı eləmir axı? Yenil qabağı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.